akşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Qarabağdakı ermənilərə göndərilən ərzaq dolu yüklər Ağdamxan kəndi yolunda. Diplomatik korpusun nümayəndələri ərazidə oldu. Müdafiə naziri Zakir Həsənov Türkiyənin milli müdafiə naziri Yaşar Gülər ilə görüşdü. Sərsəng su anbarı. Qəzalı vəziyyət ciddi fəsadlara yol aça bilər. Mütəxəssislərin ekoloji təhlükə ilə bağlı açıqlamaları TV xəbərdə. Şəkidə güclü yağışın fəsadları. Suvarma kanalı partladı, kəndi su basdı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Siyam Hacıyev Naxçıvan Muxtar Respublikası Culfa rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. İlqar Mahmudov Quba rayon icra hakimiyyətinin başçısı təyin edilib. Zəfər Qurbanov isə Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru təyin olunub. Prezident İlham Əliyev bununla bağlı sərəncamlar imzalayıb. Abşeron qaz kondensat yatağından ilk qazın verilməsi mərasimi keçirilib. SOKAR'ın müşahidə şurasının sədri İqtisadiyyat Naziri Mikayıl Cabarov sosial şəbəkə hesabında bununla bağlı paylaşım edib. O, yatağın fəaliyyətinə Azərbaycanın iqtisadi potensialının gücləndirilməsində mühüm töhfə verəcəyini bildirib. Onun fikrincə, Abşeron qaz kondensat yatağı ölkənin enerji potensialının reallaşdırılmasına və Azərbaycan qazının beynəlxalq bazarlara çatdırılması baxımından böyük əhəmiyyətə malikdir. Yatağın istehsal gücü gündəlik 4 milyon kubmetr qaz və 12 min baril kondensatdır. Qaz Azərbaycanın daxili bazarında satışa çıxarılacaq. Qeyd edək ki, Total Energies də Azərbaycan Dövlət Neft Şirkəti ilə birgə Bakının təqribən 100 kilometr cənub-şərqində yerləşən Abşeron qaz kondensat yatağının işlənməsinin birinci fazası çərçivəsində hasilatın başlanıldığını açıqlayıb. İlkin qiymətləndirmələrə görə yatağın ehtiyatları təqribən 300 milyard kubmetr təşkil edir. Türkiyədə işgüzar səfərdə olan Müdafiə Naziri Zakir Həsənov Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər ilə görüşüb. Söhbət zamanı iki ölkənin dövlət başçılarının səmimi münasibətlərinin digər sahələrdə olduğu kimi hərbi əməkdaşlıq sayəsində də müsbət təsir etdiyi xüsusi vurğulanıb. Qarşılıqlı inam, etimad və dəstəyə əsaslanan əməkdaşlığın bundan sonra da uğurla inkişaf etdiriləcəyinə əminlik ifadə olunub. Görüşdə hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivləri müzakirə edilib. Həmçinin bu istiqamətdə görülən işlərin daha da genişləndirilməsinin vacibliyi bildirilir. Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan yola salınan ərzaq yükü Ağdam-Xan kəndi yolundadır. Diplomatik korpusun nümayəndələri də Azərbaycan Qızıl Aypara Cəmiyyətinin ərzaq yüklərinin yerləşdiyi məntəqə ilə tanış olmaq üçün Ağdam-Xan kəndi yolunda olublar. Ən son məlumatları bölgəyə zəm olunan əməkdaşımız Rəhilə Rafiq qızı çatdıracaq. Hər vaxtınız xeyir, bəli, sizə Ağdamxan kəndi yolundan son məlumatları çatdırmağa davam edirik. Qeyd edim ki, bugün Azərbaycanda akreditə olmuş diplomatik korpusunun nümayəndələri və hərbi attaşelər Azərbaycan Qızıl Aypara Cəmiyyətinin Ağdamxan kəndi yoluna gətirdikləri yüklərə baxış keçirmək üçün əraziyə səfər etmişdilər. Qeyd edim ki, 50-dən artıq ölkə və beynəlxalq təşkilatlardan 60-dan çox şəxs burada səfərdə iştirak etdi. Onlar buradakı vəziyyətlə yaxından tanış oldular, əraziyə baxış keçirdilər və ümumiyyətlə gətirilən yükləri gördülər. Qeyd edim ki, bura əraziyə gələnlər əsasən Türkiyə, İsrail, Rusiya, Çin, Özbəkistan, Tacikistan və digər ölkələrdən gələn nümayəndələr idi. Həmçinin onların sırasında xarici jurnalistlər də var idi ki, onlar buradakı vəziyyətə baxış keçirdilər. Və bir də xatırladım ki, artıq avqustun 29-undan Azərbaycan Qızıl Aypara Cəmiyyətinin Bakıdan gətirilən Xankəndi istiqamətinə gətirilən yükləri artıq 2 gündən çoxdur ki, burada ərazidədir və hazırda Azərbaycan Qızıl Aypara Cəmiyyətinin nümayəndələri və sülh məramlar arasında danışıqlar prosesi gedir ki, bu danışıqlar prosesinin nəticəsi olaraq Xankəndi istiqamətinə yüklərin daşınmasının hansı şəraitdə daşınılacağı artıq qərarlaşacaq. Bu arada Azərbaycan Xarici İşlər Nazirliyi Paşinyanın şikayətlənməsinə cavab verib. İstat. Azərbaycanı erməni sakinləri aç saxlamaqda təqsirləndirən baş nazirə çatdırmaq istərdik ki, hazırda Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Ağdam Xankəndi istiqamətindən göndərilmiş yük maşınları ərazidə Xankəndiyə keçidi gözləyir. Erməni tərəfinin əgər həqiqətən aparılan yüklərə ehtiyacları olsaydı, sülhməramlı kontingent tərəfindən yolun bloklanmasını tələb edərək bu yüklərin əraziyə keçidinə mane olmazdılar. Erməni sakinlərin yanaşması bir daha göstərir ki, Ermənistanın və erməni sakinlərin bəzi nümayəndələrinin humanitar vəziyyət ilə bağlı iddiaları siyasi manipulyasiyadan başqa bir şey deyil. Statın sonu.
Sərsəng su anbarı qəzalı vəziyyətdədir. Mövcud durum ciddi fəsadlara yol aça bilər. İllərdir ki, Ermənistan tərəfindən su anbarına zəhərli tullantılar atılır. Bu ekoloji təhlükə artıq sos həddinə yaxınlaşır. Tərtər çayın üzərində yerləşən Sərsəng su anbarı qəzalı vəziyyətdədir. 30 ildən artıqdır ki, Ermənistan və onun himayə etdiyi separatçılar su anbarını qanunsuz istismar edərək ekoloji və sosial iqtisadi terror törədirlər. Artıq vəziyyət o həddə çatıb ki, qəza vəziyyətində olan su anbarı yaşayış məntəqələri, təsərrüfatlar və infrastruktur obyektləri üçün ciddi təhlükə yaradıb. O anbar işğal altında olduğu dövrdə qışda suya tələbat olmadığı vaxtlar o su anbarından qəsdən su aşağı axında olan ərazilərə, yəni həmin dövrdə Tərtər rayonunun kəndlərinə və əkin sahələrinə qəsdən buraxılırdı. Bu da o ərazilərin su basmaya məruz qalmasına səbəb olurdu və yayda isə isti dövrlərdə suya tələbat çox olduğu dövrdə isə qəsdən o anbardakı suyun axınının qarşısı alınırdı və Azərbaycanın həmin ərazilərində yerləşən əhalisi və iqtisadiyyatı su çatışmamazlığından böyük iqtisadi ziyanla və ekoloji fəlakətlə üzləşirdilər. Ümumi su tutumu 560 milyon kub metr olan Sərsəng su anbarının düzgün idarə olunmaması, su ehtiyatlarından səmərəsiz istifadə, su səviyyəsinin azalmasına, insan sağlamlığına və ümumilikdə regionda ekosistemin tarazlığının pozulmasına gətirib çıxarır. Ermənistanın bu fəaliyyəti 1966-cı il Helsinki və 2004-cü il Berlin qaydalarının ciddi şəkildə pozulması deməkdir. Belə ki, həmin qaydalara əsasən təmiz sudan istifadə insan hüquqları kimi tanınır. Ermənistan yenə növbəti dəfə həmin bu yaratdığı problemlərlə bağlı insan hüquqlarının pozulmasına gətirib çıxarır. Azərbaycandakı qeyri-hökumət təşkilatları da Sərsəng su anbarında yaranmış qəza ilə bağlı bəyanat yayıb. Bəyanatda Ermənistan və onun himayə etdiyi qanunsuz rejimin Azərbaycana qarşı ekoloji terrora son qoymağa çağırır. Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan Rusiya və Türkiyə prezidentlərinin Soçidə görüşəcəklərini təsdiqləyib. O, bu barədə Moskvada Rusiyalı həmkarı Sergey Lavrovla görüşündə bildirib. Əlavə edib ki, bu danışıqlar həm də dövlət başçılarının görüşünə hazırlıq məqsədi daşıyır. Görüşdə həmçinin taxıl sazişinin aqibəti müzakirə olunacaq. Belarus prezidenti Aleksandr Lukaşenko Təhlükəsizlik Şurasının iclasını keçirib, toplantıda Belarusun milli təhlükəsizliyinin təmin edilməsinə yönəlmiş bir sıra məsələlər müzakirə edilib. Lukaşenko bildirib ki, NATO ölkələri Belarus sərhədləri yaxınlığında təxribat xarakterli təlimləri davam etdirir. O bəyan edib ki, bu ölkələr həm də Wagner döyüşçülərinin Belarusda olması ilə bağlı narahatdır. Lukaşenko Polşa nümayəndələrini sentyabrın 1-də Brest vilayətində başlayacaq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının təlimlərinə müşahidəçi qismində dəvət etdiklərində bildirib. Ölkə ərazisində davam edən qeyri-sabit hava şəraiti şimal-qərb bölgəsində güclü yağış və leysanla müşahidə olunub. Leysan yağışları Oğuzla Şəkinin sərhəd kəndlərində ciddi fəsadlar törədib. Şəkinin Eynadlı kəndində isə suvarma kanalının daşması nəticəsində 150-yə yaxın ev təsərrüfatına ziyan dəyib. Şəki rayonunun Cəyərli və Şəki kəndlərinə yağan leysan yağışları nəticəsində ərazidən keçən Əlican çayda suyun səviyyəsi qalxıb. Çayın qollarının axdığı suvarma kanallarında da daşqınlar əmələ gəlib. Şəki kəndi sel sularına qərq olub. Güclü sel gəlmişdir, leysan olmuşdur. Deməli, Cəyərli kəndindən, Şəki kəndindən gələn suvarma kanalı 3 yerdən partlamış və həmin o sel kənd sakinlərinə, məhlələrlə, küçələrlə, kənd sakinlərinə həddindən artıq ziyan vurmuşdur. Sakinlər lilli sel sularının daha çox təsərrüfat və ərzaq məhsullarına ziyan vurduğunu deyirlər. O divar uçdu, sel bax bu səviyyədə, bax bu hündürlükdə, bax belə gəldi. Həm taxıla, həm evə ziyan vurdu, məhləni də yudu, götdü, apardı. Bundan sonra kəndin yerli icra və bələdiyyə orqanları hərəkətə keçib. Sakinlərə dəyən zərərin miqdarını müəyyən etmək üçün komissiya yaradılıb. Kənd ərazisində ciddi ziyanlıq olubdur. Haradasa kanalın 4 yerdən daşaraq kənd ərazisinə sel suyunun daxil olması nəticəsində 150-yə yaxın həyətə, evlərin zirzəmisinə, bir neçə evin evdə taxıla ciddi ziyanlıq dəyibdir, üzüm bağlarına ziyan dəyib. Kənd ərazi yollarda ciddi fəsadlar törədibdir. Kəndin müvafiq orqanları, bələdiyyə və icra nümayəndəliyi dünən baş verən hadisədən sonra dərhal evlərə baxış keçirib, dəyən ziyanlığı araşdırmağa başlamışıq.
Daşan suvarma kanalı ile bağlı ise Şəki Suvarma Sistemleri İdarəsindən bildirildi ki, kanal 6 kəndə xidmət edir. 1,5 kubmetr tutumu olan kanalda suyun səviyyəsi 10 kubmetrə kimi çoxalıb. Bu səbəbdən istinad divarları tab gətirməyərək dağılıb. Qeyd edək ki, artıq Cəyərli və Şəki kəndindəki suvarma kanallarında təmir bərpa işləri görülür. Rasim İslamov, Bəxtiyar Atayev, Nərmin Malikqızı, İTV Xəbər, Şəki. Yaşad Fondunun ve Asan Könüllülerinin birgə təşkilatçılığı ile hayata keçirilen Ulu Önder Heydər Əliyevin 100 illik yubileyinə əsr olunan 3-cü Yaşad düşərgəsi yekunlaşır. Ülkemizin ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəmanlarımızın övladları ile görüşlerde müasir ve ənənəvi mediadan bəhs edilib. Eyni zamanda onların intellektual səviyyələrinin gücləndirilməsi üçün müsabiqələr keçirilib. Azərbaycan nağıllarının hansı qəhrəmanı divin verdiyi kim yatmış, kim oyaq sualına cevap verir? Bir suala bir dəqiqə və qızğın mübarizə. Düşərgə iştirakçıları üçün bu həftə ən maraqlı oyunlarla yadda qaldı. Onlardan biri də əlaçı oldu. Ağ ilə yanaşı, hansı rəng Yaponiya bayrağında əks olunub? Saniyeler keçdikcə iştirakçı sayı azalır, mübarizə isə daha da gərginləşirdi və nihayet 2 saatin sonunda qalib məlum oldu. 16 yaşlı Əli bəy zəkası qədər cəhdliyi ilə də seçildi. Birinci turda 9 suala cavab verdim. Daha sonra ikinci tura keçmək üçün mən və digər səhvlənirəmsə 9 dostum bir sual daha cavab verdik və mən oradan da qalib olaraq ayrıldım. İkinci turda səhvlənirəmsə 7 sualla finala keçdim. Finalda isə 6 sual ilk çatan olacaqdı və mən 6 sual ilk çatan oldum. Mənim üçün çox çətin idi. Bilirsiniz necə o daxildə olan emosiyalara sahib çıxmaq. Çünki əslində biz bu uşaqlara hamımız, hər birimiz borcluyuq. Və mən çalışırdım ki, bunu bildirməyim. Ona görə bəzən hətta çox sərt yanaşırdım onlara. Misal üçün, qaydaları pozurdularsa oyun gedişatında, tutalım, əgər bir-birinə kömək edirlərsə, bu düzgün deyil də. Mən onlara da belə əməli başda onlara irad bildirirdim müəllimə kimi. Necə ki, əlaçıda olur, elə televiziya variantında. Burada da onu elirdim ki, uşaqlar tam olaraq özlərini rahat sərbəst hiss eləsinlər. Düşərgə iştirakçıları özlərini jurnalistikada da sınadılar. Bu peşəyə aid suallara cavablar tapdılar, Asan Radionun fəaliyyətini də öyrəndilər. Çünki onların görüşünə Asan Radionun direktoru gəlmişdi, həm də Əli Dolu. Yaşad düşərgəsinə 3-cü dəfədir qatılıram. Hər üçü də çox maraqlı olur. Maraqlı oyunlar, əyləncəli oyunlar keçir. Bu gün isə Emi Musavi ilə görüş oldu. Çox maraqlı oldu, müsabiqə keçirdi və bu köynəyi də Asan Radiodan mənə verdilər. Uşaqlar Asan Radionun təcrübəsi ilə bağlı müəyyən suallar verdilər. Düşünürəm ki, bugünkü görüşümüz maraqlı və faydalı oldu. Ümid edirəm ki, faydalı oldu bizim dostlarımız üçün. Düşərgə müddətində uşaqların günləri bir-birindən fərqli və yadda qalan keçir. Bu axşam isə bir başqa gözəl özəl idi. Yaşca daha böyük olanlar tələbə adını qazandıqlarını öyrəndilər. O ali məktəbə, o universitetə qəbul olub. Gürültülü alqışlar gəlsin, təbrik edirik. Şəhidlərimizin əmanətlərinə bundan sonra da yolunuz açıq olsun. Siz ən gözəllərinə layiqsiz deyirik. Rəqsanə Nəzirova, Emin Fərzəliyev, Şəlalə Şəfiyeva, İTV Xəbər. Sizə çatdıracaqlarımız bu qədər. Diqqətinizə görə təşəkkür edirik.